Dünən bir xəstə gördüm. Dünən bir xəstə gördüm. Xəstəlik nə xəstəlik? İynələrin ucunda bədəni dəlik-dəlik. Durmaq olmur yanında amanından, ahından. Asan ölüm istəyir, ölümsüz Allahından. Ölüm hələ yoldadır. Ölüm hələ yoldadır. Dərə keçir, düz gəlir. Ölüm istəyən kəsə ölüm könülsüz gəlir. Gözəl olan şeyləri bir-bir salıram yada. Gözəl olan şeyləri bir-bir salıram yada. Rahat ölümlə gözəl heç nə yoxdur dünyada. Can sağlığından gözəl heç nə yoxdur dünyada. Allah rəhmət eləsin Uruz Əlimxana. Bir də Bəxtiyar Vahabzadə yazır ki, səndən doymaq olarmı həyat? Sən nə şirinsən? Ancaq hamının deyil, sən həyatın qədrini yalnız bilənlərinsən. Həyat, sən nə şirinsən? Kim sənlə doydu getdi? Gedənlər bu dünyada qəlbini qoydu getdi. Özünü bu dünyada heç kim qonaq sanmamış. Ancaq ömrün özü də bərabər paylanmamış. Ömür paylanan zaman görün kimə nə düşdü. 300 il Bozqarqaya, 10 il şahinə düşdü. Həyat, sən nə şirinsən? Dünən qoca bir qarı, dilində ah uzarı, bu dünyanın əlindən gəlmişəm zara dedi. Bir dəfəlik ölmürəm ki, canım qutara dedi. Ürəkdən mi söylədi o bu sözü görəsən? Ürəkdən mi söylədi o bu sözü görəsən? Xeyr, xeyr, inanmıram mən o yana-yana dedi. Dili söylədisə də ürəyində dərhal lənət şeytana dedi. Həyat qışın da şirin, həyat yazın da şirin, həyat çoxun da şirin, həyat azın da şirin, həyat sevincin qədər əzabın da şirindir. Səni mənalandıran bax bu keşməkeşlərindir. Həyat, sən nə şirinsən? Həyat, sən nə şirinsən?